Prezident İlham Əliyevin sərəncamı ilə Biləsuvar rayonuna icra başçısı təyin edilən Faiq Qürbətovun bioqrafiyası ictimai marağa səbəb olub. Faiq Qürbətov 2018-ci ildən İctimai Televiziyanın aparat rəhbəri vəzifəsində olub. O, daha əvvəl isə Azərbaycan Gənclər Fondu aparatının rəhbəri kimi fəaliyyət göstərib. 2016-cı ildə Prezident İlham Əliyevin sərəncamı ilə gənclər siyasətinin həyata keçirilməsində səmərəli fəaliyyətinə görə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Dövlət başçısının bugün saatlıya icra başçısı təyin etdiyi Elmir Bağırov gənc kadrdır. O, 1980-ci ildə Masallı rayonundan anadan olub. 1997-2001-ci illərdə Bakı Dövlət Universitetində bakalavr təhsili alıb. 2001-2003-cü illərdə Dövlət İdarəçiliyi Akademiyasının magistratura pilləsini bitirib. 2006-2015-ci illərdə Heydər Əliyev fondunda işləyib. 2009-cu ildən Dövlət İdarəçiliyi Akademiyasında elmi fəaliyyətlə məşğul olur. 2015-ci ildən Dənizkənarı Bulvar İdarəsində aparat rəhbəri vəzifəsini daşıyır. O, siyasi elmlər üzrə fəlsəfə doktorudur. Evlidir, iki övladı var.